Salam, hər vaxtınız xeyir olsun. Mən Sərvər Rəşidov. Bu videomuzda sizə faiz nisbətdən asılı mövzusunun 3-cü alt başlığı faizinə görə ədədin tapılması, 2 ədədin faiz nisbətinə aid bütün test tapşırıqlarının həllərini göstərəcəm. Birinci sualımız, cədvəldəki ədədlərin neçə faiz natural ədədlərdir? Cədvəldə 2 dənə natural ədəd var, 8 və 4. Cədvəldə isə 10 ədəd var. Yəni, cəmi bütün ədədlərin sayı 10 dənədir, 12-si naturaldır. Deyir ki, ədədlər neçə faiz naturaldır? Yəni, 2 dənə ədəd, 10 dənə ədəd neçə faizdir? 2, 10-un neçə faizdir? 2 bölünsün, 10, vırılsın, 100. Bir ədədi digər ədədin neçə faiz olduğunu tapmaq üçün birinci ədədi, ikinci ədədi bölüb 100-ə vurmaq lazımdır. 100-dən 10-u ixtisarladık, cavab oldu 20%. İkinci sualımız, cədvəldəki ədədlər neçə faiz natural ədədlərdir? Burada 5-dir, 7-dir natural ədəd, başqa natural ədədi yoxdur. Yenə cədvəldə 10 dənə ədədi var, 2 ədəd 10 ədədin neçə faizdir? Bir ədədin digər ədədin neçə faiz olduğunu görmək üçün birinci ədədi ikinci ədədə bölüb 100-ə vurmaq lazımdır. 100-lə 10 ixtisar gedər, yenə onlar 20% D variantı. Üçüncü sualımız, işıqlanmış hissə burada görünmədiyinə görə bu sualı eləmirəm. Yəni burada işıqlanmış hissə görünmür. Buna bənzər daha irəlilərdə sual olacaqdır. Brigada 190 otağı təmir etdikdən sonra məlum oldu ki, 95% yerinə yetirilmişdir. 190 dənə otaq plan 95% deməkdir. Yəni 190 dənə otaq 95% deməkdir. Plana görə brigada neçə otağı təmir etməli idi? Plan həmişə 100% olur. X-də 100-dür. Adın oldu, faizin altında faiz yazıq. Çarpaz vırırıq. Burada x bərabərdir 190-ı 100-ə vurub. X-in tam qarşısındakı 95-ə bölürsünüz. 190-ı 95-ə böləndə 2 qalar. 2 vurulu 100-ə olur 200 otaq. Deməli, planda 200 otaq var imiş. Yəni, 190-ı təmir edildikdə, o deməkdir ki, 95%-i təmir edildikdir. 170 detal hazırlandıqdan sonra məlum oldu ki, plan 68% yerinə yetirilibdir. 170 dənə detal 68% deməkdir. Onda plan da 100%-dir. X də bərabərdir. 170-i 100-ə vurub 68-ə bölürük. Burada 100 ilə 68-i 4-ə ixtisar edirəm. 68-i 4-ə böləndə 17, 100-ü 4-ə böləndə 25, 170-i də 170 vurulsun 25, bölünsün 17 qaldı. 17-ni də 117-yə ixtisar edirə qalar 10, 25 10-a vurulacaq, olacaq 250. Demək ki, planda 250 detal var imiş. 6-cı sual, şagird kitabın 60 səhifəsini oxudu, oxunmuş hissə kitabın 40%-dir. 60 səhifəsini oxudu, oxunmuş hissə 40%-dir. Yəni, hal-hazırda 60 səhifə 40%-ə dənk gəlir. Yəni, 40%-ə uyğundur. Onda kitabın səhifələrinin sayı da tam olaraq 100% deməkdir. X-də 100-dür. X bərabərdir. 60-ı 100-ə vurub, tam qarşısındakı, X-in qarşısındakı 40-a bölürsünüz. 60-dan 40-ı 20-yə ixtisar edirəm. Qalar burada 2, burada 3. 100-lə də 2-ni ixtisar edirəm. Burada 1, burada 50 qalar. 3 vur 50 olar cavabımız 150 B variantı. 7-ci sual. 20 ədədi 80-in neçə faizdir? Bir ədəd digər ədədi neçə faiz tapmaq üçün birinci ədədi ikinci ədədi bölüb 100-ə vurmaq lazımdır. 6-cı sinif dərsdə bu tip suallar var. 20-dən 80-i 20-yə ixtisar edirəm. Burada 1, burada 4 qalar. 104-ə böləndə də 25%, yəni A variantı. 20-40-ın neçə faizdir? Baxan kimi görürsünüz ki, 20-40-ın yarısıdır, yəni 50%-dir. 20 bölünsün 40, vurulsun 100. Qaydaya görə getsək, 20 ilə 40 ixtisar edərək 20-yə, 100-də 2-yə böləndə 50% qalar. 25%-i 20 olan ədəd. Faizinə görə ədəd tapmaq üçün, yəni 6-cı sinif dərsdə var. Ədədi 100-ə vurub, faiz göstərən ədədə bölmək lazımdır. 25%-i 20 olan ədəd, yəni 20-ni 100-ə vurub, faiz göstərən ədədə 25%-ə bölmək lazımdır. 25-ə böləndə 100-ü burada 4 qalacaq, burada 1 qalacaq, 4 vurulur 20-yə, cavab eləyər 80. 10-cu sual, 40%-i 30 olan ədəd. Ədədi faizin görə tapmaq üçün ədədi 100-ə vurub, faiz göstərən ədədə bölmək lazımdır. Buradan 30-un 0-ı ilə 40-ın 0-ı, yəni 10-a ixtisar edəsəm, 30-dan 40-ı 100 ilə 4-ə ixtisar gedər. Burada 1, burada 25 qalar. 3 sıfırlar 25-ə olar. 75 D variantı. 11-ci sual.
Şagirdin həll etdiyi 15 tapşırıq onun bütün tapşırığının 20%-dir. 15 tapşırıq bütün tapşırığın 20%-dir. Yəni 20 faizi 15 olan ədəd deməkdir bu. Yəni elə deyil, 15 tapşırıq bütün tapşırığın 20%-dir. Nə demiş ki, faizin görə tapmaq üçün ədədi 100-ə vurub faiz göstərən ədədə görmək lazımdır. Burada 100-ü 20-yə böləndə 5 qalacaq ixtisarda. İxtisarda 800-dən 20-ni 5-15-ə vuranda 75 eləyəcəkdir. Ümumilikdə demək, əslində 75 dənə tapşırıq etməli idi. Şagird kitabın 130 səhifəsini oxudu. Bu kitabın bütün səhifələrinin 25%-dir. Yəni 25%-i 130 olan ədəd. Bunu tanasını da eləyərəm indi. Yəni nə deməkdir 25% 130 olan ədəd? Ədədi 100-ə vurub faiz göstərən ədədə bölmək lazımdır. 100-lə 25 ilə 25-ə ixtisar edə qalar burada 4. 4 dəfə 13-ün 52, yəni cavab olar 520 A variantı. Şagird kitabının 130 səhifəsini oxudu desə və bu da 25%-dirsə tənasib qurarsan. 130 səhifə 25%-dirsə neçə səhifədə 100% olar. Yəni eyni qayda ilə də buradan x-i çarpaz vurub tapacaqsınız 520. Tənasiblə də yəni eləmək olur. Şagirdin həll etdiyi 50 tapşırıq onun bütün tapşırıqlarının 10%-ni təşkil edir. Yenə də 50-dən tapşırıq tənasib qurmaqla həll edirəm. 10%-ni təşkil edirsə, tapşırıqların bütün tapşırıqların sayını bilmirəm. X də 100% deməkdir. X bərabərdir 50-ni 100-ə vurub ona böləcəksən. Orada xisa gedəcək, cavab olacaq 500 C variantı. Mağazadakı alman 39 kilogram satıldıqdan sonra əvvəlki miqdarının 35%-i qədər alma qaldı. Deməli 39 kilogram satıldı, 35%-i qədər alma qaldı. Onda görə ki, neçə faizi satılıbdı? 100-dən 35%-i, qalan faizi çıxıram. Qalır 65%. Demək 65% nə olubdu? Satılıbdı. Bu aydındır mı? 35% qalıbsa 65%-i satılıbdı. 39 kilogram satılan alma 65% satılan almaya dək gəlir. Nə deməkdir bu? Tənasib qurur. 39 kilogram alma 65%-ə dək gəlibsə x də 100-dür. Yəni bütün almaların faizi olaraq 100% götürmək olar. X bərabərdir 39-u 100-ə vurub 65-ə bölürük. 65 ilə 39 13-ə ixtisar gedir. Burada 5, burada 3 qalır. 100 ilə 5 5-ə ixtisar gedir. Burada 1, burada 20 qalır. 3 vurulur 20-yə. Cavab olur 60. Mağazada neçə kiloqram alma qalıb? Biz 60 ilə mağazadakı almaların sayını tapdıq. Aydın oldu mu? Amma bizdən nə qədər alma qalıb onu soruşur. Yəni 60-dan satılan almanın çıxmaq lazımdır. 60-dan 39-un çıxa qalar oradan 21, yəni C variantı. Başqa üsullə demək olar, məncə belə də anlaşılır. Meyvə qurulduqda öz kütləsinin 80%-ni itirir. 80%-i itirir. 60 kiloqram quru meyvə almaq üçün 80%-ni itirirsə 20% qalır da. Demək 20 qalan quru meyvə 20%-lidir. Yəni 100-dən 80-ə çıxıram, qalan quru meyvənin faizini taparam 20%-lidir. 64 kiloqram quru meyvə. Quru meyvə 20%-lidir axı. 64 kiloqram meyvə 20%-lidirsə nə qədər təzə meyvə götürmək lazımdır? Təzə meyvə də bilirsiniz ki 100%-dir. X bərabərdir 64-ü 100-ə vurub 20-yə bölürəm. 100 ilə 20, 20-yə ixtisar gedər burada 5 qalar. 5 dəfə 64-ün olar 30, 32, yəni 320 D variantı. Şəhərin əhalisi bir il ərzində 80 min nəfərdən 86.400 nəfərə artdı. İllik artım faizini tapın. Əvvəl şəhərin əhalisi 80 min idi. 80 min olanda 100% idi. İndi bu il, bir ildən sonra artıb 86.400 olubdu. 86.400 də x-dir. Artım soruşursa, nəticəni mütləq 100 ilə müqayisə eləməliyik. Burada biz yenə çarpaz vursaq, 86.400 vurulacaq neçəyə? 100-ə bölünəcək 80.000-ə. Aşağıdan deməli 1, 2, 3, 4 dənə 0 siləndə yuxarıdan da 4 dənə 0 siləcəyik. Qaldı 864. Bir qalma yazmağa ehtiyac yoxdur. Bölünsün 8.
kod alınacaq 108, 864, 8'e bölündə 108 alınacaq cavab. Əhali əvvəlcə 100% idi, indi 108% tapmışıq. İllik artım faizi demək ki, 8% deməkdir. Yəni 108-dən əvvəlki 100% çıxıram, 8% artım. Yəni 100-ün üzərində olan hər bir şey artım deməkdir. Yəni 108, 8% artım deməkdir. 120, 20% artım deməkdir. Və yaxud da 20% gəlir deməkdir. 98, 2% ziyan deməkdir. 95, 5% ziyan deməkdir. Bu tip şeyləri öyrənək, faizdə çox istifadə olunur. Birinci ədəd, ikinci ədədin 50%-ni təşkil edir. Həmişə ikinci ədəd çəkiləni qiymət olaraq 100 götürə bilərsiniz. İkinci ədədimiz 100 olsa, birinci ədəd onun 50%-dir. Yəni, birinci ədəd 100-ün 50%-i. 100-ün 50% ilə 50 eləyir də. Aydındır mı? İkinci ədəd birinci ədədin neçə faizdir? İkinci ədəd birinci ədədin neçə faizdir? Bir ədəd digər ədədə neçə faiz olduğunu tapmaq üçün onu birincini ikinciyə bölüb bizə bölmək lazımdır. Düzdürmü? Qayda belə idi də. İkinci birincinin neçə faizdir? Onda biz qaydaya görə ikinci ədədi birinci ədədə bölüb 100-ə vurmalıyıq. Yəni 100-ü 50-yə bölüb 100-ə vurmalıyıq. Cavab olacaq 200%. Neçə faiz çox desəydi, cavab 100 olardı. 200%, 100% çox deməkdir. Amma neçə faizidir? Yəni 200%-dir. 135 ton mis filizindən filiz qarışıq deməkdir. Mis filizi, yəni mis nə? Başqa metalların qarışığı. 27 ton mis alınır. Filizin tərkibində neçə faiz mis var? Yəni 135 ton qarışıqdır. 27 isə təmiz misdir. Yəni 27 135-in neçə faizidir? O başa düşülür. 27 135-in neçə faizidir? 27-ni 135-ə bölüb 100-ə vururam. Burada qalacaq 27-yə ixtisar etsə 5 qalacaqdır. 5-ə böləndə 20. Belə demək olar. 135 ton qarışıqdır da. 135 ton 100%-dirsə 27 də x faizdir. Buradan da yenə çarpaz vursanız x 20 tapacaqsınız. Növbəti sualımız. 6 saatda çəndəki yanacağı 15% sərf edən mühərrik bütün yanacağı neçə saatdə sərf edər? 6 saat. 15%-ni sərf edirsə neçə saatda da bütün yanacaq, yəni 100%-ni sərf edir. Zaman artdıqca əlbəttə ki, sərf olunan yanacaq da artır. Demək, düz mütənasib. Çarpaz vuracağıq. Yəni 15 vur x bərabərdir 6 vuraq neçəyə? 100-ə. X bərabərdir 6 vur 100 bölünsün 15. 15-in 6-nı 3-ə ixtisar edirəm. Qalar burada 2, burada 5. 100-ü 5-ə bölsək qalar burada 1, burada 20, 2 vur 20. 40 C variantı. Növbəti sualımız 8 saatda. 8 saatda 40%-ni sərf edirsə, eyni sualdır. Neçə saatda da hamısı, yəni 100%-ni sərf edir. Birbaşa yazıram, 8 vurulacaq 100-ə, bölünəcək 40-a. 100-ü 40-a böl, 8-ə böldük, 40-la 8 ixtisar getdi, 48-ə böldük 5. 100-ü 5-ə böləndə 20 B variantı. Turist A məntəqəsindən B məntəqəsinə yola düşdü. O 24 km getdikdən sonra yolun 20% qaldı. 24 km getdikdən sonra yolun 20% qaldı. Demək ki, 24 km gedib 20% qalıbsa, gedilən məsafə 100-dən 20 çıxıram, 80%-dir də. Düzdürmü? 24 km gedilən yol faiz olaraq 80%-ə dənk gəlir. Yəni 24 km 80%-dirsə, bütün yolda 100%-dir. X bərabərdir 24-ü, yəni 100-ə vurub 80-ə böləcəm. Buradan 0-ın, buradan 0-ın birini silirəm. 24-ü 8-ə böləndə 3, 3 vururlar 10-a, onlar 30. A və B bütün, yəni bütün yolu soruşur. A və B məntəqəsi məsafəni soruşur. Qalan yolu və yaxud da falan başqa bir şey soruşmur. Diqqətli olaq. 16 km getdikdən sonra yolun 20% qaldı. 20% qalıbsa o zaman 100-dən 20-ni çıxıram. Demək 80%-ı gedilibmiş. Gedilən kilometr gedilən faizə uyğundur. 16 kilometr nəyə uyğun imiş? 80%-ə uyğundursa qalan kilometrdə, daha doğrusu ümumi kilometrdə 100%-dir. Yəni 16 vurulacaq 100-ə bölünəcək 80-ə. 80-i 16-ya böləndə 5 qalar. Yəni bunlar 16-ya ixtisar getdi. 100-ü 5-ə böləndə 20 qalar B variantı. Mağazada 546 kiloqram alma var. 154 kiloqram digər meyvələr var. Alma bütün meyvələrin neçə faizini təşkil edir? Yəni, bütün meyvələrin çəkisini tapaq.
546 ile neye cəmləməliyəm? 154 cəmləməliyəm. 10, 10, 6, 700 eləyəcəkdir. Alma bütün meyvələrin neçə faizini təşkil edir? Bir ədəd digər neçə faizini təşkil edirsə, birinci ədədi ikinci ədədə bölüb 100-ə vurmaq lazımdır. 546 kiloqram alma bütün meyvələrin 700-ün neçə faizidir? 546-nı 700-ə bölüb 100-ə vuracağım. 100 ilə 700 ixtisac edə qalar burada 7. O zaman 546-nı böləcəksəniz 7-yə. Düşəcək 7 dəfə 49, 56, 78% B variantı. 221 kiloqram alma və digər meyvələr. O zaman 221 ilə 884-ü cəmləyəcəm. Bütün meyvələrin çəkisini tapacağım. 5, 10, 10, 11. 1105 kiloqram alma bütün meyvələrin neçə faizini təşkil edir? O zaman almanı bölməliyəm. Bütün meyvələrə vurmalıyam 100-ə. Burada 221-ə ixtisac edir. Burada deyəsən 5 qalır. Baxın, 5 dəfə 25, 5 dəfə 22-nin 110 bəli. Burada 105-ə bölünür. Qalır 20% A variantı. Diaqramda ölkəyə 1 ilin fəsilləri ərzində gələn turistlərin sayı verilibdir. Turistlərin neçə faizi yayda gəlibdir? Deməli, bizdən yay ayını soruşur. Bunların hamısının cəmi 100%-ə uyğun gəlir. Gəl, bütün turistlərin sayını tapaq. Yəni, 875, topla 675, topla 1650, toplam turistlərin neçə faizi yayda gəlibdir? Deməli, topla 1800. Bunların hamısını cəmləməliyik. 0-1 yadda, 14-1 yadda da 15. Deməli, 14, 14, 28, 1 yadda da 29, 2 yadda 2, 4, 4950. Turistlərin isə faizi yayda gəlibdir. Yay 1800-dür. 1800, deməli, 4950 turist 100%-dirsə, bütün dairəvi diaqram hamısı 100%-də, bizdən yay soruşur, 1800-də x-dir. Buradan x bərabərdir, 1800-ü 100-ə vurub, nəyə böləcəm? 4950-yə böləcəm. Deməli, burada 1 sıfırdan 1 sıfırı silsəm, 1800 vurulsun 10, bölünsün 4495. Bunlar 5-ə ixtisac edir ən azından. 75-ə də gedərmi? 5-ə ixtisar edirəm. 185-ə bölündə 36 qalar, 360. Bunu da 5-ə böləm, 49-da 5, 9 dəfə 5-in 45. 45-də deməli 45 çıxdım. Yenə 9 dəfə 99 qalacaq. Sonra 360 bıraq, 10 böl 99. 99-u da 9-a ixtisar eləyərəm. 11, 360-ı da 9-a ixtisar eləyərəm, 40, 400 bölünsün 11, haradasa səhvlik edibdir. Turistlərin neçə faizi, mən bir dənə baxım görüm, harada səhvlik edib. Bəli, bizim səhvimiz bunları cəmləyəndə olubdur, ona görə bunları məcbur siləcəyik. Deməli, bunları cəmləyəndə 5, 5, 10, 1 yadda demişik. 7, 7, 14, 5, 19, 1 yadda, 20, 2 yadda, 30, 0 yazdım, 3 yadda, 2, 1 yadda da, 3 yadda da 5. Bütün turistlərin sayı 5000 imiş. Demək, 5000 dənə turist 100%-dirsə, bizdən yay ayını soruşur, 1800 dənə də x-dir. X bərabərdir, 1800 100-ə vurub, 5000-ə böləcəyik. Aşağıdan 3 dənə 0 siləndə, yuxarıdan da 3 dənə 0 silirsiniz. 180 bölünsün 5, cavab olacaq 36 D variantı. 26 nömrəli sual. 20% ucuzlaşdıqdan sonra kitabın qiyməti 16 manat oldu. 20% ucuzlaşdı. 100% idi, 20% ucuzlaşdı. Yəni 20% ucuzlaşmaq 80% olmaq deməkdir. 100-dən 20 çıxırsa. İndi tənasib qurayım. 20% ucuzlaşdı, 16 oldu. Yəni 16 manatımız 80%-dir.
Əvvəl neçə idi? X manat 100 faiz idi. Əvvəl kitabın qiyməti 100 faiz idi, amma neçə manat olduğunu bilmirik. X bərabərdir 16 vurulsun 100 bölünsün 80. 16'nı 80'e böldüm. 80 16'ya böldüm 5. 105'e bölündü. Əvvəl kitab 20 manat imiş. 25% bahalaşdı. 25% bahalaşdı. 100'ün üzerine gelmek demektir. 25% bahalaşmaq 125 demektir. 125% demektir. 40 manat oldu. Yəni 40 manatımız 125% demektir. Əvvəl neçəydi? Əvvəl 100% idi. 40'ı 100'e vurup 125'e bölecek. Burada 125 ile 125'e ixtisac eder. Burada 4, burada 5 kalır. 40 ile 5 ixtisac eder. 8 kalır. Cevablar 32 A variantı. İki müsbət ədədindən biri 10%, digər 30% artırılarsa hasil necə dəyişər? Birinci ədədi de 10 götürə bilərsiniz. İkinci ədədi başqa yolla da deyəcəm bunu 10 götürərsiniz. Bunların hasili neçə eləyir? Hasili 100 eləyir. Birinci ədədi 10%, digərə 30% artırılarsa onu 10% artıranda öyle olacaq 11. Onu necə 10% artırırlar? Onun 10%-ni tapıb 1 eləyir üzərinə gəlirsən. Onun 10%-ni tapıb üzərinə gəlmək deməkdir. Digəri 30%. Onun 30% necə artırırlar? Onun 30%-ni tapırsınız. 3 eləyir üzərinə gəlirsiniz. Olacaq 13. Hasil necə dəyişər? İndiki 11-i 13-ə vururuq. Demə birinci ədədimiz 10% artdı, 11 oldu. İkinci ədədimiz 30% artdı, 13 oldu. 11 vurur 13 olacaq 143. Düzdürmü? 3-dən 1 4 bəli. 143 oldu. Əvvəl 100 idi, indi olub 143. O deməkdir ki, nə olubdu? 43% artıbdı. 100 ədədinin artımı rahat görünür. Yəni 100-ün üzərindəki bütün ədədlər 100-lə müqayisədə artımı rahat görünür. Yəni 120 20% artım deməkdir 100 üçün. Məsələn 80 ədədini 10% artırın desəm, 80-in üstünə 10 gəlmirsiniz. 80-in 10%-ı da üzərinə gəlirsiniz. Amma 100 ədədini 10% artır desəm 110 olur. 120% artır desəm 120 olur. Çünki orada vurmada ixtisar, 100-ə ixtisar gedir deyə çox rahat görünür. Ona görə bəzi məsələlərdə biz 100 götürüb işləyəcəyik. Bunun ikinci yolu necə deyirik? Bir tane düstur var. Düz bucaqlının sahəsini tapanda ondan çox istifadə edirik. Bu sualın ikinci yolu S bərabərdir. Birinci ədəd vurulsun, ikinci ədəd bölünsün 100. Alınan cavabı 100-dən P1-i P2-məsin 100. Alınan cavabı 100-dən müqayisə eləyəcəyik. Unutmayın. P1 ilə P2 normal vəziyyətdə 100%-dir. İndi 10% artdı. Artmaq deyil də, elə mi? Birinci ədədimiz 10% artdı. Oldu 110. İkinci ədədimiz 100 idi. P1 ilə P2 normal vəziyyətdə hər zaman 100'dür. Bunu əzbərləyəsiniz. Düz bucaq məsələlərində buna təkrar qayıdacağım. İrəlidə var. P1 ilə P2 normal vəziyyətdə 100%-dir. 10% artdı. Oldu 110. İkinci ədədimiz 30% artdı. Oldu 130. Bölünsün 100. Burada 0'lar ixtisarlayan da kalır. 11 vuraq 13. 11 də 13'e vurunda neçə eləyir? 143. Sahə normalda 100 idi. Çünki P1 ilə P2-nin yerine 100 qoyanda 100'lər ixtisar gedir. 100 kalır. Sahə normalda 100 idi. İndi oldu ne qədirə? 143. 143 ne deməkdir? 143 o deməkdir ki 43% artım. Yəni yenə də bayaqçı sualın D variantı. Bunu öyrənmək istəyən öyrənə bilər. Mən lövhəni indi silirəm. Videonu dayandırıb həllini və yaxud da düsturu köçürdə bilərsiniz. Eyni düsturu da yenə 2 yılla işləyəcəm. 29 olmayan sual da eynidir. 2 müsbət ədədən biri 10%, digəri 40% azalarsa. Bayaqçı üstünə işləsəm S bərabər deyir. P1, P2 bölünsün 100. Yəni normal vəziyyətdə P1 ilə P2 100%-dir. Bu da 100-dür, bu da 100-dür. Bunların yerinə 100 qoyanda 100-lərin bir ixtisar gedir. Qalın cavabımız 100. İndi birinci ədədimiz 100 idi. 10% azaldı. 100 idi, 10% azaldı. Oldu 90. İkinci ədədimiz 100 idi. 40% azaldı. 140% azalında olur 60. Bu hesablamanı aparsaq 0-lar isə 9 dəfə 6-nın cavabı olur 54. İkinci ədədimiz oldu 54. 100 idi olub 54. Neçə faiz azalıbdı? 100-dən çıxıram 54-üm. 54-üm. O da olacaq 46% azalma. Və yaxud da hər kədədi 10 götürüb işləyə bilərsiniz. Başqa dədə də götürə bilərsiniz. Bir 10 götürəmişsə daha rahat olsun işləmək.
Portakallar dolu səbətin kütləsi 16.8 kq-dır. Boş səbətin kütləsi 800 qramdır. Əvvəla 16.8 kq-ı qrama çevirirəm. 1 kq-ı qrama çevirmək üçün 1000-ə vurmaq lazımdır. 16.800 qram oldu. Boş səbət 800-dirsə 16.800-dən 800-ün çıxanda portakalın kütləsi olacaq 16.000. Bu isə portakaldır. Aydın oldu. Boş səbətin kütləsinin portakalın kütləsindən faiz nisbəti. Yəni boş səbət 800 bölünsün portakal 16.000 vurulsun 100-ə. Boş səbətin kütləsinin portakalın kütləsinə faiz nisbəti. Yəni nisbət tapandan sonra 100-ə vurmaq lazımdır. Burada elə ixtisar gedir 2 qalır. 100-ə 2-yə bölündə 50 D variantı. Düzdür mü? 16.000-dir. Hə bu yox səhv bölmüşəm. Buradan 1, 2, 0 siləndə 20 qalır. 120-yə böləndə 5 qalır. Baxaq bir dənə. 2 dənə 0, 2 dənə 0 silsək 8, 160. Bəli 20 qalır. 120-yə böləndə 5. Cavab oldu A variantı. Belə. Alma ilə dolu səbətin kütləsi 31.2 kq. 31.2 kq-ı qrama çevirmək üçün 100-ə vurmaq lazımdır. 1000-ə vurmaq lazımdır. O da 31.200 eləyəcəkdir. 1300 kq boş səbət 1300 kq-dırsa 31.200-dən çıxacam 1200-ün 30.000 qalacaqdır. Bu oldu almanın kütləsi. Bu sırf almadır. Boş səbətin kütləsinin almanın kütləsinə nisbətinin faiz ifadəsi. Yəni boş səbət 1200 bölünsün alma 30.000 vurulsun 100. Burada 2 dənə 0 siləndə, buradan 2 dənə 0 siləcəyik. 100-dən də 2 dənə 0 siləndə, buradan da 2 dənə 0 siləcəyik. 12-nin 3-ə bölündə cavabımız qalacaq 4 B variantı. Sürətlə məxrəzdən eyni sayda sıfırları silə bilərsiniz. İclasda 200 nəfər iştirak edir. Təklif olunan qərara 150 bir nəfər səs verdi. Neçə adamlar neçə faizi qərara səs vermişdir? Yəni 200 nəfər var, 151 səs veribdir. Deyir ki, neçə faiz səs veribdir? Yəni 151 200-ün neçə faizidir? Bir ədəddə gəlir neçə faiz olduğunu üçün onun birinci ədədi ikinci ədədə bölüb 100-ə vurmaq lazımdır. 151 200-ün neçə faizidir? 151 bölü 200 vurulsun 100. Burada qalar 2, 151 də 2-yə böləndə deyəsən 70.5 eləyər. Yoxsa 75.5 eləyəcək. Cavab olacaq A variantı. 33 qiymətlər aşağı düşənə qədər sonra 250 dollar idi. Qiymətlər düşəndən sonra 230 dollar oldu. 250 dollar idi əvvəl, 100% idi. 230 dollar oldu qiymətlər düşəndən sonra x faiz. Görək neçə faiz aşağı düşmüşdür? 100-lə müqayisə eləyəcəyik. Burada x bərabərdir 230 bırax 100 bölünsün 250. Bu 23-ün yanındakı 0-la 25-in yanındakı 0-ı silsək məxrəcdə 25 qaldı. 100 ilə 25-i ilə 25-ə ixtisar edirəm. Burada 1, burada 4 qalar. 4 dəfə 23-ün 92. Əvvəl 100 idi, indi olub 92 idi. Demək 8% nə var? Azalma var, endirim var. 100-dən çıxırıq 92-ni, 8% endirim. Müəssisə il ərzində 10.800 məmulat buraxıb 35% artıqlaması ilə, demək 10.800 məmulat 35% artıqlaması ilə. O deməkdir ki, 100 plus 35, yəni 135%. 135% deməkdir. Demək ki, 10.800 məmulat buraxmaqla planı 35% artılmasını yerinə yetiribsə, müəssisənin planı da 100% idi. X bərabərdir 10.800-ü 100-ə vurub 135-ə böləcəyik. Deməli, burada 135-ə ilə ixtisar getməlidir. Neçə ixtisar gedir? 135. 135-i 5-ə ixtisar eləyək. Qalsın burada 2 dəfə 35-də 27 qalar. Bunu da 5-ə ixtisarlayanda 20 qalar. 108 27-yə bölünür. Burada 1, burada 4 qalar. 0-a da yanına qoysaq 400. Cavabımız oldu 400 burada, 200 də orada. 400 vurulsun 200. 400 vurulsun 20. Yəni 8 yanında 3 dənə 0, 8000. Plan 8000 imiş. Şagirdin tapşırığı ustanın tapşırığının 5/4-ünü təşkil edir.
Şagird ustanın 5'te 4'üdür. 5, 4'ün 5'e nisbət deməkdir. O düzdür mü? 4'ün 5'e nisbət. Onu da bu 4 bölünsün 5 nisbətini görünüz yazırım. Bu kəsri nisbət kimi yaza bilərsiniz. Usta deyirəm 5x'dir. Şagird o zaman 4x'dir. Ustanın tapışırığı şagird tapışırığı neçə faiz çoxdur? Neçə faiz çoxdur deyəndə mən sizə tənasib yolda öyrədə bilərəm şablon qayda. Neçə faiz çoxdur soruşulursa, çoxdur soruşulursa, böyük böl kiçik vurulsun 100. Neçə faiz azdır soruşulursa, neçə faiz azdır soruşulursa, tərsinə kiçik ədədə böyük ədədə bölüb 100'ə vurun. Hər iki halda alınan cavab 100 ilə müqayisə edilir. Nə deməkdir cavab 100 ilə müqayisə edilir? 120 alsanız 20% çoxdur deməkdir. 140 alsanız 40% çoxdur deməkdir. 75 alsanız 25% azdır deməkdir. 92 alsanız 8% azdır deməkdir. Aydın oldu. Bu birinci şablon qaydasından bunu eləyirəm. Sonra tənasib yoluna eləyəcəm. Demək bizdən neçə faiz çoxdur soruşursa, demək böyük 2-yə bölməliyik. Yəni 5x-i 4x-ə bölüb 100-ə vurmalıyıq. 100 ilə 4 xisal silsəniz 100 ilə 4 xisal deyəndə cavab olacaq 125. 5 dəfə razı ora 125 olacaqdır. 125 o deməkdir ki 25% çoxdur. Yəni 125-dən 100 çıxırıq. 100-ün üzərində olan ədədlər mütləq çoxdur soruşursa 100 ilə müqayisə eləmək lazımdır alınan cavabı. 25% çox deməkdir. Deməli bu sualın cavabı oldu D variantı. İndi bizdə usta 5x-dir. Şagird 4x'dir. Neçə faiz çoxdur deyir. Tənasib qururam o zaman. 4x 107 isə 100% idisə 5x neçə faiz olar? Beləliklə biz bu x deməyim də bura elə bir ki y deyim ki sizə x-ləri qarışdırmayasınız. 5 4x 100 isə 5x də sualdır. Burada sual bərabərdir 5x vurulsun 100. Bölünsün 4x. Yenə eyni qaydanın cavabını alacaq 125. 125 nə deməkdir? 125-dən 100 çıxacaq, 25% çoxdur. Bu da yəni onun tənasib yolu. Davam edirik. Videonu dayandırıb, həllərini yazab və yaxud da baxa bilərsiniz. Kvadratın perimetrini 10% artırdıqda sahəsi neçə faiz artar? Yenə bunu düzbucaqlı məsələlər kimi eləyə bilərik. S bərabərdir. P1, P2 bölünsün. 100 düzdürü kimi. Bayaq da bunu demişdim. Təkrar edirəm. P1 ilə P2 düzbucaqlının eni və uzunluğudur. Normal vəziyyətdə artım və azalma olmamışdan qabaq P1 və P2 100 idi. P1 ilə P2-nin yerinə 100 qayında sahədə nə olur? 100 olur. İndi kvadratın eni uzunluğuna bərabərdir deyə perimetr 10% artırıqda sahəsi neçə faiz artar? Bu başqa, tam başqa şeymiş. O zaman bu üzrlü sayım burada mən sualı tərəfin 10% artmağını düşündüm. Perimetr 10% artarsa sahəsi neçə faiz artar? Deməli S bərabərdir A kvadratıdır. A-nın da yerinə P bölünsün 4 qoysaq P kvadratı bölünsün 16 olacaqdır. Yenə kvadrat münasibəti. Yenə eyni düsturu eləmək olar. Necə ki, kvadratın sahəsi ilə tərəvi, kvadratın tərəfi ilə sahəsi kvadratik münasibətdədir. Gördüyünüz kimi, kvadratın tərəfi ilə perimetri də kvadratik münasibətdədir. O zaman eyni üstünə eləyə bilərəm. Yəni, P1 ilə P2 sanki düz bir kvadratın eyni və uzunluğudur. Perimetrin 10% artması, eninin də uzunluğunda 10% artması deməkdir. Birinci 100, mən S2 bərabərdir. Birinci 100, 10% artdı, oldu 110. Bu 100-dür, 10% artdı, yenə oldu 110. Həm eni, həm uzunluğu artırdı. Burada ixtisarlar aparsaq, cavab alınacaq 121. 11-11-ə vurulacaq 0 arasılarından sonra 121. Sahə əvvəl 100 idi, indi olub 121. Nə deməkdir bu? 21% artım deməkdir. 21% artım deməkdir. Yəni cavab C variant. Yəni kvadratın tərəfi neçə faiz artarsa, sahəsi neçə faiz artar? O tip suallar kimdir? Yəni perimetrdə kvadratın tərəfi kimi sahə ilə kvadratik münasibətdədir deyə eyni üstünü eləyə bilərik. Və yaxud da ədəb götürüb işləyə bilərsiniz. Bir il müddətində kəndin əhalisi 3% artaraq 824 nəfər oldu. 3% artmaq 100 topla 3. 100% deməkdir.
%100 faiz demektir. O zaman 824 824 100 faiz ise ilin evvelinde neçə nəfər idi? İlin evvelinde ne bileyim neçə nəfər idi? 100 faiz idi. X beraber 824 vurak 100'e bölük 103'e. Buradan elə 103'e ixtisac edər 8 kalır deyəsən burada. 8 de 100'e vurulanda 800 olacaktı. Aydınlar tənasib qurmaqla həll edilir. Məhsuldarlıq 25 sentnerdən artırıb 35 sentner oldu. Əvvəl 25 sentnerdi, sonra 35 oldu. 25 olanda 100 faiz idisə, 35 olanda nə qədər olar? Onu soruşur. X bərabərdir. 35'i vurduq. 100'e böldük. 25'e. 100'ü 25'e bölündə qalar. 4. 4 dəfə 35'in. 13. 13. 14. 140 olar. 100 faizdən 140 faizə dəyişim nə deməkdir? 40 faiz artım deməkdir. Artımla azalmada aldığınız cavab cavab deyil. Artma və azalma soruşulursa 100 ilə müqayisə edəcək. Yəni 100 ilə böyükdürsə cavab 100 çıxacaq. 100 ilə bacadırsa həmin cavabı 100 ilə çıxacaq. Diqqətli olaq, artım və azalmada aldığınız cavab cavab deyil. Dairənin radiusu 40% artarsa sahəsi S bərabərdir pi r kvadrat. Yenə kvadratik münasibətdədirsə, bayaqki sahənin S bərabərdir a kvadratı, kvadratın sahə düzlüyü. Bunların hamısını S bərabərdir P1, P2 bölünsün 100 ilə eləmək olar. P1, P2 bölünsün 100 düz bucağının eni və uzunluğuna aid sürəsində. P1 ilə P2-ni bir daha deyirəm, normal vəziyyətdə 100% götürülür. İndi dairənin bütün radiusları bərabərdir də, yəni birinci radius, bunu R vuraq R kimi düşünsəniz, bu R kvadratını R vuraq R kimi düşünsəniz, birinci R-də 10% 40% azalıbdır. İkinci R-də 40% azalıbdır. Gətirib yerinə qoyuram, S2 bərabərdir. Elə bir ki, R-in biri 100-dür, 40% azalıbdır. Olubdur 60 vuraq. Burada R vur R-də, yəni 2 dənə R var deyə. İkinci R-imiz də 100-dür, 40% azalıbdır o da. O da olub 60. Bölünsün 100. Hesablayanda eləcək cavabımız 36. Normal vəziyyətdə nə demişdim? S1 100 deməkdir axı. 100-dən 136-ya 36-ya gəlmək nə deməkdir? 64% azalma deməkdir. 100-dən 36-ya düşmək 64% azalma deməkdir. Unutmayaq. Neçə faiz azalar, neçə faiz artar varsa alınan cavab cavab deyil. 100-lə müqayisə eləyəcəksiniz. Devam edirik. Dairənin radius 30% artarsa S bərabərdir. Yenə də P1, P2 bölünsün. 100 düsturunu həll edirik. P1 endi, P2 uzunluqdur. Daha düz bucaqlı üçündür bu düstur. Və normal vəziyyətdə endi uzunluqda 100'dür. Dairənin radiusu 30% artarsa sahəsi S bərabərdir. Pi R kvadratı. Nə deməkdir? Pi vurulsun, R vurulsun, R. Radiusun 30% artması bu radiusunda, bu radiusunda 30% artması deməkdir. Gətirib yerinə qoyuram. Bu P1 100 idi. Yəni R-in biri 100 idi. 30% artdı, oldu 130. R-in ikincisi də 100 idi. O da 30% artdı, oldu 130. Bölünsün 100. 169 eləyəcəkdi. Sahənin isə faiz artdı. 69% artdı. Yəni 100-ün üzərində olan bir şey əlbəttə artıq deməkdir. 169-dan 100 çıxırıq. Neçə faiz artar və azalar varsa 100-lə müqayisə edirik. Cavab 69% artar. Başqa cür necə eləmək olar bunu? İkinci bir üsul deyim. Sahəni, daha doğrusu düz bucağının nəyini, radiusunu 10 götürürəm. Radiusunu 10 götürəndə sahəsi nə olacaqdır? Pi vurulsun R kvadratı. Pi sabitdir deyə fikir verməyin pi-yə. Zaten sabit pi 3,14 dəyişməyəcəkdir o. Pi vurulsun R kvadratı. R-in kvadratı nə eləyir? 100 eləyir. Yəni sahə 100 olar. Radius 30% artıraq. R-i 30% artıraq. Yəni onun 30%-ini tapırsan 3 eləyir. Üzərinə gəlirsən. Olur 13. Sahə 13, radius 13 olanda sahə pi vurulsun R kvadratında yerinə qoyursan olur 169. 169 100 nə deməkdir? 69% artım deməkdir. 100-dən 169-a qalxmaq 69% artım deməkdir. Düz bucağın enini, uzunluğunu yenə də bunu ən yaxşı yol ilə P1, P2 bölünsün 100 ilə həll eləməkdir. Praktik üsulundan da eləmək olur. P1 ilə P1 elə bir ki, düz bucağın enidir, P2 də uzunluğudur. Normal vəziyyətdə bunların hər birisi nədir? 100%-dir. P1'in yani P1'in yerine 100 koyanda 100'e ixtisar gelir. Qalır elə 100 mü? Uzunluğunu 30% azalttıq.
İkinci başta milli məsələni yerinə qoymağa. Peybi tutaq ki, enini 30% artırdısa, enini 30% artırdısa, oldu mu 130? 130% artırdıq. P2 100'dü, 30% azaltısa oldu mu 70? Bölünsün 100. Hesablayanda 7'ni vursan 13'e, o da 50, 91 mi? 91. 100'den 91'e düşmek ne demekti? 9% azalma demekti. Yani 100'den 91'e düşüktü. 100'den 91 çıxırıq, 9% azalıb Y variantı. Biz bucağın uzunluğunu 30% enini 20% azaltdıq da. Burada hər ikisini azaldır. Yine S bərabərdir. P1, P2 bölünsün 100 üstündən həll eləyə bilərsiniz. P1'dən P2 normal vəziyyətdə 100'dür. Gətirib P1'dən P2'nin yerine 100 qoyanda. Yəni eni də 100'dür, uzunluğu da 100'dür. Yerine qoyanda sahə də 100 alınır. Uzunluğunu və enini 20, deməli S2 bərabər deyir. Uzunluğunu 30% azaltsaq, 107 30% azaldı, 70 oldu. Enini 20% azaltsaq, 107 20% azaldı, 80 oldu. O zaman getirip hesaplayanda 7 vur 8 olacak, 0 arası 56 olacaktı. 107 56'ya düşüktü, 44% azalma demektir. Yani 100'den 56'sını çıxırsan, 44% azalıbdır. Yani cevabımız B variantı. Yeni biçilmiş otun nemliği 35%. Nemliği 35%'dirsa, onda quruluğu ne kadardı? 15% quru demektir. Aydın mı? Nemliği 85%'dirsa, quruluğu 15%. Quru otun nemliği de 10%. Demek quru ot da aslında tam değil. Aslında bu quru ot sözünü dırnaqda yazsa daha dolgun görünür. Çünkü bu quru ot dediği tam quru değil. Çünkü quru otun da nemliği var. 10% nemdir. Quru otun 10% nemdirse 90% qurudur. Onu unutmayın. Geleceğim yine ora. Deyir ki 15 ton yeni biçilmiş ot. Neçə ton quru ot alınır? 15 ton yeni biçilmiş otun 15% qurudur da, düzdür mü? İlkin aşamada 15'in 15%'ini tapırıq. 15'in 15%'ini tapmaq üçün 15-15'e vurup 100'e vurmaq lazımdır. 2 tam 125 elədi. 2 tam 125 ton bu quru ot dediği var ha. Bu quru ot bayağı dediğimi dırnaq içində yazmalıdır. Aslında bu tam quru ot deyil. Bunun da bu quru otun nəmliyi də 10%'dir. Aslında bunun təşkilində nəmlik var. Neçə ton quru ot alınır? İndi nəmliyi 10%'dirsə onda 100'dən 10 çıxsam 90%'da quru da, düzdür mü? 90%'da quru otu, bu quru otun 90% qurudur. Belə demeyim de sizinle. Yəni 90% 2 tam 125 olan ədəd. Aslında bu 2 tam 125 var. Ha. Bu qup qurudur. Bu qup qurudur. Amma bunun da elə bir ki, elə eləməli ki 10% nəm olsun. Yəni 10%-ni tapandan sonra 2 tam 125 daha doğrusu 90% quru olsun. 10%'dan 90% quru demektir. Yani 90%'ini tapandan sonra 2 tam 125 alınmalıdır. Yani bu aslında qup quru otdur. Yani hansı ədədin 90% 2 tam 125 eləyir onu aktarmak. Sanki bu biraz daha böyüməlidir ki bunda yani 10% nəm olsun. Veya da 90% quru olsun. Yani belə başa düşülür. 90% 2 tam 125 olan ədəd aktarmalıyıq. Bu ədəd yani biraz daha böyüməlidir ki 10%'in tapı çıxanda, yani nəmliyin çıxanda 2 tam 125 qalsın. 90% 2 tam 125 olan ədəd tapmaq üçün ədədi 100'ə vurub, faiz göstərən ədədə bölmək lazımdır. Yani 90'a bölmək lazımdır. Bu hesablamanı da yerinə yetirəndə cavab olmalıdır. 2 tam 5, 2 tam 5 yani D variantı. Nə deməkdir? 2 tam 5 nəyə göstərir bizə? 2 tam 5'in 2 tam 5'in 90% qurudur. Yani 2 tam 5'in 90%'ini tapanda 90%'ini tapanda alınacaq 2 tam 125. Bu isə qup quru otdur. Bayaq ki, yəni bu 2 tam 125 tapdığımız qup quru otdur. Biraz qarışıq məsələ də düzdür. Nəmliyi 20% olan 120 ton ağac qurulduqdan sonra kütləsi 100 ton oldu. Nəmliyi 20% olan 120 ton ağacı qurudaq. Yəni 120'nin 20% nəmdirsə 80% qurudur da, düzdür mü? 80%-ni tapaq. 0 arasiləndə 12 vur 8 alınacaq. Yəni cavab olur 96. 96 ton qurulduqdan sonra 96 ton olmalıdır, düzdür mü? Qurulduqdan sonra. Halbuki nə olubdu? 100 ton olubdu. Qurudulmuş ağacın nəmliyi neçə faiz oldu? Normalde 96 olmalı idi. Olubdu 100. Yəni burada 4 ton nəmlik var, elə mi?
100'den sıxıram 96'ını. 4 ton nəmlik var. 4 100'ün neçə faizidir? Elə 4 faiz. 4 100'ün neçə faizidir? 4'ü 100'ə bölüb 100'ə vurursan, bu 100'dən söhbət gedir. Bu isə faiz olaraq 100'dür. Bu deməkdir. Yəni, başqa da olsaydı, biraz daha sual daha aydın görünərdi sizə. Burada 100'lər ixtisar gedir ya. Yəni, 100'dən 90 çıxsın, cavabı ilə 4 görünür. Halbuki, oradakı fərq verilmiş nəmliyin neçə faiz olduğunu tapmalısın. O da 4 faizidir. Diagramda il ərzində kitab mağazasında satılmış kimya, fizika, tarix, coğrafiya falan şeylər nə deyir indi? Satılmış ümumi kitabların sayının 25%-ni kimya kitabları təşkil edir. Mağazadan isə riyazi kitabı satılmışdır. Deməli, satılmış kimya kitabları 25%-dir. Nə qədər kimya kitabı var əlimizdə? 200 dənə kimya kitabı var. Kimya kitabları, bütün kitablar neçə faizdir? 25%-dir. Yəni, 25%-i 200 olan ədəd. Niyə? Çünki əlimizdə 200 dənə kimya kitabı var. Bu isə bütün kitabların nə edir? 25%-dir. 200 neçənin 25%-dir. Və yaxud da 25%-i 200 olan ədəd. 20%-nə görə ədəd tapmaq üçün ədədi 100-ə vurub, faiz göstərən ədəddə bölmək lazımdır. Burada cavab oldu. Faiz göstərən ədəddə. Özür istəyirəm. Faiz göstərən ədəddə neçədir? 25-dir. 25-ə bölmək lazımdır. Burada 100-nə 25 ixtisar getdi, qaldı. 4, 4 vuruldu ki, 800-dən demək bütün kitabların sayı 800-dür. Neçə riyazi kitab satılmışdır? O zaman bunları cəmləyirik. Bizdə fizika 100-dür. Tarix 50-dir. Coğrafiya 150, elədi 200. Kimya 200. Bunları cəmi elədi. 400, bu da 100, 600, 500. Elədi 500. Mağazada 800-dən kitab satılıbsa, onun 500-ü məlum oldu. Nə qədər əsr riyaziyyatdır? 800-dən 500-ün çıxacaq o zaman. Geriyə qalan olacaqdır. Riyaziyyat, yəni B variant. Aydın oldu. İki rəqəmli natural ədədin rəqəmlərinin cəmi 12-yə bərabərdir. Bəli, qəşək sualdır. İki rəqəmli natural ədəd A, B üzərində xətt olsun. Bunun rəqəmlərinin cəmi 12-dir. Yəni, A plus B bərabərdir 12. Çox gözəl, çox qəşəng. Rəqəmlərinin yerini dəyişəndən sonra ədəd artır 75%. Yəni, A, B olanda 100% olurdusa, normal vəziyyətdə. Götürüb bunun rəqəmlərinin yerini dəyişəndə B, A olanda 75% artmaq 175% deməkdir. Artım hər zaman 100-ün üzərində olur da. O zaman bunu çarpaz vuraq. 175 vurulsun A, B üzərində xətt. Bərabər də 100 vurulsun B, A üzərində xətt. İki rəqəmlə də deməkdir. 175-in 100-ü 25-ə ixtisar eləyək ki, maraqlı olsun. 25-ə 4, 25-ə 7. Aydın oldu. 7 vurulsun A, B üzərində xətt. Bərabər də 4 vurulsun B, A üzərində xətt. Açıq bu zaman 7 vurulsun təklik 10-luq. Natural ədədlərdən bilirsiniz ki, 10 A topla B kimi açılır. Bərabər 4 vurulsun təklik 10-luq. Yəni natural ədədlərdən bilirsiniz, 10 B topla A kimi açılır. Vur basıram 70 A. Bu 4 vur A. Keçir bu tərəfə 4 A çıx 4 A kimi. Bərabər 4 dəfə 10-un 40 B. Bu 7B vurulandan sonra keçir sağ tərəfə çıx 7B. Birbaşa elədim, siz özünüz qırb açarsınız. 70 çıx 4, 66 A bərabərdir 40-dan. 7-sini çıxsaq 33 B. Hər tərəfə 33-ə bölsəm, B bərabərdir 2 A tapılar mı? Hər tərəfə 33-ə bölsək, B bərabərdir 2 A tapdıq. Gətirib yerinə qoyuruq. Harada? Burada yerinə qoyaq o zaman. A topla. B-ni yerinə 2 A qoyuram. 2 A bərabərdir 12. 3 A bərabərdir 12, A bərabərdir neçə? 4-ə. A-nı yerinə 4 qoyanda B bərabərdir 2 vur A. Yəni 2 vur 4. 8. O zaman A, B 2 rəqəmli ədədimiz oldu 48. 2 rəqəmli ədəd. Əvvəlki 2 rəqəmli ədəd, yəni A, B-ni soruşur. Belə bir sualdır. 252 ədədini neçə qədər artırmaq lazımdır ki, onun 39%-i 234 olsun. 39%-i 234 olan ədəd. Faizinə görə ədəd tapmaq üçün ədədi 100-ə vurub, faiz göstərən ədədə bölmək lazımdır.
Deməli 6 39 əks sacədədir elə bu. 1 bu da 6 dəfə qalar. 6 dəfə 9 54 18 5 bəli 23 600. Deməli bu ədəd 600. 250 ədədini nə qədər artırmaq lazımdır ki 600 alınsın? 39 faizi 334 olsun. O deməkdir ki 39 faiz həmin ədəd tapırım 600. Yəni 252 nə qədər artırmaq lazımdır 600 olsun? O zaman 600 ədədini çıxacağam 252-ni. Qalar burada 8. Burada 4 qalar. 3 qalar. 48 B variantı. 350'de ne kadar atmak lazımdır ki 42 faizi 210 olsun. Evvelki bu ədədi tapaq. Bu bir ədəddi. Faizin görə tapaq üçün ədədi 100'ə vurub faiz göstərənədə də bölmək lazımdır. 42'ye bölmək lazımdır. O zaman 21'e ixtisar edirəm. Burada 10 qalsın. 21'e ixtisar edirəm. Burada 2 qalsın. Bunu da 2'ye ixtisar edirəm. Eləyə 5 qalar. 5 vurlar 100'ə eləyər 500. 350'ni ne kadar atmak lazımdır ki 500 alınsın. O zaman 500'den çıxaram 300'ün sonra da 50'sin. Cevap kalar 150 Y variantı. Malın kıymeti 15% aşağı salındı. Malın kıymeti olsun 100 manat. 100 azim. Bundan sonra kıymetin neçə faiz kaldırmak lazımdır ki ilkin kıymet alınsın. Malın kıymeti 100 idi. 15% aşağı salındı. 100'den çıxı, yəni 100'ün 15%'ini tapıb çıxmaq lazımdır əslində. 100'ün 15% ilə 15 edir də. Onun görə 100 götürmüşəm ki, rahat olsun. 100 azaltmaq və artırmaq çox rahatdır. Alınır 85 manat. 15% aşağı salındı, alınır 85 manat. Bundan sonra malın qiymətini neçə faiz qaldırmaq lazımdır ki, ilkin qiymət alınsın. Yəni 85'i neçə faiz artırsaq 100 alınır. Şablon qaydaya öyrətmişdim. Artırmaq soruşanda böyük kiçə bölüb 100'ə vururuq. Yəni xatırlayırsınız da bunu əvvəlki sualda zəhləmişəm. Böyüyü bölürəm kiçiyə, vururam 100'ə. Sonra ikinci bir üsulunu deyəcəm bunun. 100 ilə 85'i ixtisar edirəm. Burada 5'ə verilmiş böyük ədədi kiçiyə ədədə bölüb 100'ə vurmaq lazımdır. Artırmanın soruşuna görə. 5'ə ixtisar edəndə 17, 5'ə ixtisar edəndə 20. Deməli 2000'i böləcəm. 2 vurla, 20 vurulacaq 100'ə. 2000 böləcəm 17'ye. O da olacaq 117 tam 17'də 11 alınan cavab 100'dən çıxdı. 100 alınan cavabdan 100 çıxacağam. Çünki 100'ün üzərində məsələn 120 20% artım demək deyil mi? 140 40% artım demək deyil mi? 117 tam 17'də 11'dən çıxacağam 100'ü. Cavab olacaq 17 tam 17'də 11. Cavabın da variantı. Başqa necə eləmək olar? Malın qiyməti əvvəlcə 100 idi. 15% aşağı salındı oldu 85. İkinci sıra baxırıq. Əvvəlcə deməli 100 idi, oldu 85. 85-i neçə faiz qaldırmaq lazımdır ki 100 alınsın? 85 100 faiz qəbul edirəm. 85 manatı 100 faiz qəbul edirəm. 100 manat da o zaman x burada da artım görünəcəkdir. Yenə çarpaz vuranda 100 vuraq. 100 bölünsün 85. Yenə eyni qaydanı alınacaq 117 tam 17'də 11. Bu 107 olub 117 tam 17'də 11. O deməkdir ki 117 tam 17'də 1'dən çıxacaqsan 100. Yenə cavabımız olacaq 17 tam 17'də 11. Yəni A variant. Belə şablon qaydan da öyrənə bilərsiniz. Tanasıqlamaq da öyrənə bilərsiniz. Malın qiyməti 10% artırılmışdır. Yenə malın qiyməti götürürəm 100 manat. 10% artırılmışdır. Yəni 100'ün 10%-ni tapıb üzərinə gəlmək lazımdır. 100'ün 10% ilə 10 elədiyinə görə oldu 100 plus 10, 10. Yəni malın qiyməti oldu 110 manat. Onun qiymətini isə faiz azaltsaq əvvəlki qiymət alınır. Şablon qaydana getsəm azalmanı soruşursa kiçiyi böyüyə bölüb 100'ə vurmaq lazımdır. Yəni aldığım kiçik ədədi böyüyə bölüb 100'ə vurmaq lazımdır. 100'ü böləm 110'a vururam 100'e. Burada bir dənə 0, burada bir dənə 0 silsəm alınacaq 1000 bölünsün 10 vurulacaq 100'e 11. 1000 bölünsün 11 alınacaq. Neçə alınacaq? Böləkdə 100'de 11 9 dəfə 99 1 10'da yoxdur 0 dəfə 90 tam 11'də 10 alınacaq. 100'dən balaca deyə neçə faiz azaltmaq azaltdı. Onu tapacaq. Əvvəl 100 idi.
İndi görübdü 90 tam 11'de 10 alıbdı. Yəni 100'dən çıxacam 90 tam 11'de 10. 99 tam 11'de 11'den çıxırsan da olacaq 9 tam 11'de 1. Yəni cavab olacaq Y variantı. Bu şablon qayda ilədir. Kiçik bölüb böyüyə vururuq 100'e. Alınan cavabı 100 ilə müqayisə edib. Yəni 100'dən balacadırsa 100'dən çıxırıq həmin cavabı. 100'dən böyük olsaydı həmin cavabdan 100 çıxacaqdı. İkinci üsulumuz isə deməli malın qiyməti 100 idi, olubdu 110. 110'u neçə faiz azaltsaq əvvəlki qiymət alınır. 110'u neçə faiz azaltsaq 100 alınır. Onda yeni qiymətimiz 110'dur. 110 manatımız 100 faiz isə indiki qiymətimiz 100 manatdır. 100 manat da x-dir. Yenə də çarpaz vururuq, 100'ü vururuq 100'e. Bölürük 110'a. Yəni eyni prosedürdə alınacaq 90 tam 11'de 10. 100 ilə müqayisə edəcəksiniz. Görəcəksiniz yenə də yəni 100'dən çıxacaqsan 90 tam 11'de 10. 51. sual. Düz bucaqlı 13 kongruent fiqura bölünübdür, kvadrata bölünübdür. Şıxlənmiş sahəni tapacağıq. Ümumi sahənin neçə faizidir? Görək burada neçə tane şıxlənmiş sahə var? 1, 2, 3, 4, 5, 6. 6 tane şıxlənmiş sahə var. O zaman 6 bölünsün bütün düz bucaqlıların sayı 12 vurulsun 100. Yəni 6 tane rəhlənmiş sahə bütün 12 tane sahənin 12 tane düz bucaqlı neçə faizidir? 6 bölünsün 12 vurulsun 100. O da oldu cavabımız 50 faiz. Aydın oldu. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12. Bəli, 12 dəymiş. Dedim, birdən səhv sayarım. Tabi düz deyil, özü zaten veribdir de. Burada 1, 2, 3, 4, 5, 6. 6 dəyəm düz bucaqlı var. Rəhlənibdir. 12 dəyəm düz kvadrat var. 6, 12 neçə faizdir? 6 bölünsün 12. Vurulsun 100. Yine eyni qayda ilə cavab olacaq 50. 1, 2, 3, 4, 5, 6. 6'sı rəhlənibdir. O zaman 6 bölünsün. Yenə də 12 vurulsun. 100. Yenə cavabımız olacaq 50. Baxaq burada 1, 2, 3 dənəsi rəhlənibdir. Amma cəmi 12 dənə var. Düzdür mü? 3 bölünsün 12 vurulsun 100. 12'nin 3'ə böləndə 4, 104'ə böləndə 25 faiz zabit. Burada nə yaxşı deyilir? Sual olmadı. Tamam eləyək. Bir il ərzində alma ağacının boyu 20% artaraq. 20% artmaq 100'ün üzerine 20 gəlmək deməkdir. 120% deməkdir. 1,68 metr oldu. Deməli 120% 1,68 deməkdir. 120% 1,68 deməkdir. İlin əvvəlində alma ağacının boyu neçə metr idi? 100% de soruşur. Aydın oldu. Həmiş alma ağacının boyu əvvəlki boyu 100 götürülür de. X-də bərabərdir. 100 verilir 1,68-ə bölünür çarpazdakı 120-yə. Burada 100-ü 1,68-ə vuran yerə 168 eləyər. 168-də 120-yə bölək. 12-yə bölünür. 12-yə böl 10. Bunu 12-yə böl. Bir dəfə 48-ə 12 4 dəfə 14 ona böləndə 1,14. İndən bəlli demək ki 1,14 imiş. Bir il ərzində şam ağacının boyu 25% artaraq 25% artmaq 100'ün üzerine 25 gəlmək deməkdir. Yəni 125% 1,5 metr oldu. 1,5 metr nə demək imiş? 125% deməkdir. X-də əvvəldəki ilin əvvəldəki 100% imiş. X-bərabərdir 1,5-i 100'e vurup 125'e böləcəksən. 1,5-i 100'e vuranda 150, 150'ni 125'e bölmək için 25'e ixtisar edirəm. 25'e ixtisar edirəm 5 dənə, burada 25'e 6 dənə. 6 sürətdə 5 məxrəcdə 6'ını da 5'e böləndə 1,2. Ədədin 0,8 hissəsi 0,5 hissəsindən neçə faiz çoxdur? Ədəd mən hər zaman bu tip suallarda 100 götürün. 100'ün 0,8 hissəsi 100 vurursun 0,8 80 deməkdir. 100'ün 0,5 hissəsi 100 vurursun 0,5 yəni 50 deməkdir. 80 50'dən neçə faiz çoxdur? Birinci sual şablon qayda çoxdur soruşursa bölgü bölünən kiçiyə vururam 100'ə. Olacaq 160. 160 nə deməkdir?
60% çox deməkdir. Bunun üzərində də ikinci qaydamız tənasübdür. Ədəd 80 bir də 50-dir. 80-50-də neçə faiz çoxdur? Çoxdur deyirsə, kiçiyi 100 götürürsən, böyüyü x. Bu isə tənasüb qaydasıdır. 80-100 faiz isə 50 görək neçə faizdir ki, ondan çoxdur. X bərabərdir yenə 80-i 100-ə vurub 50-yə böləndə cavab alınacaq 160. 160 o deməkdir ki, 160 çıx 100. Yəni 60% çoxdur. Aydın oldu. Ədədin 5 dəyər hissəsi. Yenə ədədi götürürəm. 100. 100-ün 5 dəyər hissəsi 100-ü 5-ə bölüb 3-ə vurmaq deməkdir. 60. 100-ün 5 dəyər hissəsini tapıram. 100-ü 5-ə bölüb 2-yə vurmaq deməkdir. 100-ü 5-ə böləndə 20 2-yə vurandan nə eləyər? 40. 60 qırdıq neçə faiz çoxdur? Yenəncə birinci sualımız çoxdur. Şablon qayda. Çoxdur deyilsə böyüyü böləm kiçiyə vururam 100-ə. 20-yə 2, 20-yə 3, 100-ü 2-yə böləndə 50, 3 vur 50, 150. 150 nə deməkdir? 50% çox deməkdir. 150, 50% çox deməkdir. İkinci üsulumuz isə tənasübdür. Neçə faiz çoxdur deyirsə, yəni 60, 40-dan neçə faiz çoxdur. O zaman çoxdur deyirsə, kiçik 100% götürür ki, böyüyün neçə faiz artım olduğunu görəsən. Yəni eyni qayda ilə tənasübü həll eləyəndə cavab alacaqsınız 150. 150 nə deməkdir? 50% çoxdur deməkdir. Ədədi 20% azaltdılar. Yəni ədəd dedisə mən onunla götürürəm, 100 götürürəm. Ədəd 100-dür. 20% azaltmaq, yəni 100-ün 20%-ni tapırsan, 100-dən çıxırsan. 100-ün 20% ilə 20 elədiyinə görə 100-ü 20% azaltmaq ilə 100-dən 20-yi çıxmaq deməkdir. Ədəd 100 idi, oldu 80. İndi deyir 80-i neçə faiz artırmaq lazımdır ki, əvvəlki ədəd alınsın. Yenə mən iki yolla işləyirəm. Bir şablon qayda. Neçə faiz artırmaq soruşur. Artma soruşursa, böyük ədədi kiçik ədədə bölüb 100-ə vururam. Yəni 100-ü böləm 80-ə, vururam 100-ə. 20-yə qısa gedər. Burada 5, burada 4 qalar. 100-dən də 24 gedər, 25 qalar. Cavablar 125. 125 nə deməkdir? 25% çox deməkdir. Bu şablon qaydamız, yəni 125-dən 100 çıxırsan, 25% çox deməkdir. İkinci sorumuz isə nə idi? Tənasüb qurmaq. Birinci ədədimiz 100 isə, ikinci ədədimiz 80 isə, 80 neçə faiz artırmaq lazımdır. Artma soruşursa, kiçik ədədi 100% götürürsən. Böyük ədədimiz isə x-dir. Yenə eyni qayda ilə 100-ü çarpazdakı 100-ə vurub 80-ə böləndə alınacaq 125. 125 nə deməkdir? 125-dən 100 çıxırsan 25% artım deməkdir. Malın qiymətini 60% artırdılar. Malın qiyməti olsun 100 manat. 100-ü 60% artırmaq 100-ün 60%-ını tapıb üzərinə gəlmək deməkdir. 100-ü 60% tapmaq elə 160% 60 deməkdir. Yəni 100-ün üzərinə 60 gəlirsən. Ona görə 100 götürürük ki, 100-ü artırmaq və azaltmaq çox rahatdır. 100-ün malın qiymətini 60% artırdılar. Yəni oldu 160 manat. Alınan qiymət neçə faiz azaltmaq lazımdır ki? Neçə faiz azaltmaq? Birinci üsul, şablon üsulu nə idi? Azalma soruşursa, kiçiyi böyüyə bölüb 100-ə vurursan. Yəni kiçik ədədi 100-ü böyük ədədə 160-a bölüb 100-ə vurmaq lazımdır. 20-yə ixtisar gedər 5, 20-yə ixtisar gedər 8. 4-ə ixtisar gedər 2, 4-ə ixtisar gedər 25. 5 dəfə 25-in 125. 125-də 2-yə böləndə 120-ni 2-yə böl 60. 2 tam onda 5. 62 tam onda 5. Demək, əvvəl 100 idi. İndi olub 62 tam onda 5. 100-dən çıxırsan 62 tam onda 5 cavab olacaqdır. 7 37 tam onda 5 faiz azaltmaq lazımdır. Azalıbdır. 100-dən bazası demək azalıbdır demək. 60 tam onda 5 faiz nə deməkdir? 37 tam onda 5 faiz azalmaq deməkdir. İkinci üsulumuz nədir? Tənasib üsulu. Malın qiyməti 100 manat idi. İndi olubdur 160 manat. Malın qiyməti neçə faiz azaltmaq lazımdır? Neçə faiz azaltmaq lazım deyirsə, böyüyü 100% götürürsən, kiçiyi 160 manatımız 100% isə 100 manatımız x. Azaltmaq deyəndə burada böyüyü 100% götürmək lazımdır ki, azalmanı görəsiniz.
x'de bərabərdir 100 vurulur 100 bölünsün 160'a. Yəni eyni qayda ilə həll olunanda cavab alınacaq 62,5. 62,5 nə deməkdir? 100-dən 62,5 çıxırsan qalır 37,5% azalmaq. Deməli növbəti sualımız ay ərzində kitabların sayı diaqramda verilibdir. Satılan kitabların neçə faizi riyaziyyatdır? Satılan kitabların bütün kitabların sayını tapaq. 10 dənəsi biologiyadır. Topla 50 dənəsi kimyadır. Topla 50-dən sonra 60 dənə fizikadır. Nəhayət topla riyaziyyatda 80 dənədir. 60 ilə 10 70, 80 150 bu da 50 200. 200 dənə kitab satılıbdır. Neçə faiz riyaziyyat? Yəni riyaziyyat 80 dənə kitab. Bütün kitabların neçə faizdir? Yəni 80-200'in neçə faizdir? 80 bölünsün 200, vırılsın 100. Burada da ixtisar gedir, qalar 2, 82 bölündə 40 faizdir. Satılan kitabların neçə faizi riyaziyyatdır? Yenə verilən ədədləri topluyuruq. Yəni 30 biologiya, topla 60 dənə fizika, topla 90 dənə kimya, topla 120 dənə riyaziyyat. Bunlar eləcə 90, 90, 180, bu da 120, 300. 180, 120. 200, 300 bəli. 300 dənə kitab satılıbdır. Neçə faizi riyaziyyatdır? Riyaziyyat nə qədərdir? 120'dir. 120, 300'ün neçə faizidir? 120 bölünsün 300, vurulsun 100. Bunlar 100'ə ixtisar gedər qalar. 320'nin 3'ə bölündə 40 faizidir. Birinci ədəd, ikinci ədədin 20 faizini təşkil edirsə, ikinci ədədin neçə faizidir? Birinci ədəd ikinci ədədin 20%-dir. Gəl ikinci ədədimizi 100 götürək. 100 manat, 100 ton ədəd olsun. 100 qiymət olaraq 100 olsun. Birinci ədəd onun 20%-dir. Yəni 100-ün 20%. 100-ün 20% ilə 20 deməkdir də. İkinci ədəd birinci ədədin neçə faizdir? Bizdən soruşur ki, ikinci birincinin neçə faizdir? İkinci bölünsün birinci vurulsun 100. Qaydaya görə, yəni 100 bölünsün 20 vurulsun 100. Neçə faizdir deyə cavab olacaq 500 faiz. Neçə faiz çoxdur desə 500-dən 100 çıxarıq cavab 400 olar. 64 birinci ədəd ikinci ədədin 25 faizini təşkil edir. İkinci ədəd birinci ədədin neçə faizini təşkil edir? İkinci ədədi 100 götürdük. Hər zaman belə eləyirsiniz. İkinci ədədi çəkiləni 100 götürürsünüz. Birinci ədəd onun 20 birinci ədəd 25 faiz, yəni 100-ün 25 faizi. 125 faizi ödəməti 25. 125-ə vurub 100-ə bölürsən də. Birinci ədəd 25-dir. İkinci ədəd birinci ədədin neçə faizini təşkil edir? İkinci bölünsün birinci, vurulsun 100-ü soruşur. Yəni 100 bölünsün 25, vurulsun 100. 125-ə böldük 4. O da oldu 400 faiz. Neçə faizini təşkil edir? 400 faizini. İl ərzində fəsillər üzrə xərclənən pullar göstərilmişdir. Qışda neçə manat pul xərclənmişdir? Deməli, diqqətlə baxsanız görərsiniz ki, burada qışı faizlə göstərilibdir, amma digərlərin hamısını manatla göstərilibdir. Bura 28%-dirsə, bu o zaman digər fəsilləri neçə faiz qalır? Digər fəsilləri manat olaraq cəmləyəndə 270, 270, 270, hamısı 270-dir də 3-ü vurursan 270-ə 810 manat. Digər fəsillər manat olaraq 810 manatdır. Faiz olaraq isə, bura 28%-dirsə, 100-dən çıxıram 28-in 72 faiz olacaqdır. Demək ki, 810 manat faiz olaraq, bax, bura faiz olaraq 72 faizdir, düzdür mü? Bura 28 faiz isə bura 72 faiz qalacaqdır. 810 manat 72 faizə uyğun gəlirsə, bizdən soruşur qışı. Neçə manatda qışa, yəni 28-ə uyğun gələr? Qışda 28 faizi də aydın oldu. Neçə manatda qışa uyğun gələr? Yəni 28 faiz. X tapmaq üçün 810-u 28-ə vurub 72-yə bölmək lazımdır. Burada ixtisar getsin 4-ə. 72-ni 9-a ixtisarlayım. 72-ni 9-a böləndə 8. 819-a böləndə 90 qalar. Burada 90-dan 28, 8-dən 28, 4-ə ixtisar gedər 2 qalar.
4'e ixtisar gedər, 7 qalar. Yəni, nəticə itibarilə sürətdə 90 vur 7, məxrəcdə isə 2 qaldı. 90 ilə 2-yə bölərsən, 45, 45 vurarsan 7-yə cavab. 45 vurulsun 7. 35, 3 yadda. 315. Qışda 310 manat pul xərcləyə, 315 manat pul xərclənmişdir. Bizdə bu dəfə yayda soruşur. Yay 35% isə, görək digər fəsillər necə 34% isə, görək digər fəsillər üçüncü cəm neçə faiz olacaqdır. 100-dən çıxıram 34%. O da olur 66%. Aydın oldu. Demək, bunlar hamısı 66%-dir. Manat olaraq 330, 330, 330 oldu. 3 vurusun 330. Bu 3 fəsildə 990 manat pul xərclənibdir. Tənasib qoyuram 990 manat 66% deməkdirsə, yayda soruşur. Yayda x-dir, yayda isə 34%. Faizin altına faizə yazırıq, manatın altında manat. X bərabərdir 990-ı 34-ə vurub 66-ya bölməliyik. 33-ə ixtisar edirəm, qalar 2, 33-ə ixtisar edirəm, qalar 30. 30-dan da 2 ixtisar gedər, qalar 15 vuraq 34. Və yaxud da belə vurmaq çətin olduğuna görə 30-dan 2-ni yox, 34-dən 17-ni 2 ixtisar edirəm. Burada 2, burada 17 qalar, qalar 30 vurulsun 17. 30 vurulsun 17 olacaqdır, 510. Cavab olar 510. 67 uyğunluğu müəyyən edin. Kəmiyyət 2 dəfə artarsa neçə faiz artar? 4 dəfə artarsa neçə faiz artar? Kəmiyyəti götürürəm 100. 2 dəfə artarsa, yəni 100-ü vururuq 2-yə. Olar 200. 100-dən 200-ə gəlmək 100 faiz artım deməkdir. Bu birinciyə uyğundur. 100 faiz artar C variantı. 4 dəfə artarsa. Kəmiyyəti götürürəm 100. 4 dəfə artmaq 100-ü 4-ə vurmaq deməkdir. Onlar 400, neçə faiz artar? 100-dən 400-ə gəlmək 300 faiz artım deməkdir. Artım deyəndə hər zaman 100 çıxmaq lazımdır. 100-ün üzərində olan hər bir şey artımdır. 400, 300 faiz artım deməkdir. Y variantı gələcək. 6 dəfə artarsa kəmiyyəti götürürəm 100. 6 dəfə artmaq 100 vurulsun 6 deməkdir. Yəni 600. 100-dən 600-ə gəlmək o deməkdir ki, 500 faiz nə olubdur? Artım. 500 faiz artım, yəni gəldi uyğun olaraq A variantı. Ətraflı yazılı cavab tələbələrini tapşırıq. 68. Fransız, ingilis dillərində kitablar verilmişdir. Kəsən kitabların neçə faizi alman dilindədir? Yəni, bütün kitabların sayını tapmaq üçün nə etməliyəm? 90 topla 60 topla 50. Yəni, bütün kitabların sayını cəmləyirəm. 150, bu da 50. 200 dənə kitab gətirilibdir. Neçə faiz alman dilindədir? Bizdən alman soruşur. Yəni, alman dilində kitabların sayı 50, bütün kitabların neçə faizdir? Yəni, 50, 200-ün neçə faizdir? 50 bölünsün 200, vurulsun 100. 100-dən 200 ixtisar gedər qalar 2, 50-nə 2-yə böləndə cavab olar 25 faizdir. Gətirilən kitabların neçə faizi fransız dilindədir? Gətirilən kitabların hamısını cəmləyək, kitabxanın cəmini istəyən kitab var. 70, 80, 150, bu da 50, 200 dənə kitab gətirilibdir. Fransız dilində soruşur. 70, 200-ün neçə faizidir? Yəni, 70 bölünsün 200. Bir ədəd, digər ədəd neçə faizini tapmaq üçün birinci ədəd, ikinci ədəd bölüb 100-ə vurmaq lazımdır. 70, 200-ün neçə faizidir? 100-dən 200 ixtisar gedər, 72-yə bölündə cavab olar 35 faiz. Fəhlələr yolun 130 km-ni asfaltladıqdan sonra bütün yolun 35 faizi qaldı. Asfaltlanmamış qaldı. O zaman görək nə qədər asfaltlayıblar. 35 faiz qalıbsa, 100, bütün yol 100 faizdə, 100 faizdən 35 faizini çıxıram, qalır 65 faizi asfaltlanıb, 65 faiz asfaltlanıb. Bizə də yazır ki, 130 km asfaltlanıb. Demək, asfaltlanan kilometr asfaltlanan faizə uyğun gəlməlidir. 130, 65 faizdirsə, bütün yolun uzunluğu da əlbəttə 100 faizdir. Bundan x bərabərdir 130-u vururuq 100-ə, bölürük 65-ə. 3-dən 65 ixtisar gedir 2, 200. Bütün yol 200 kilometrdir. Neçə kilometr yol asfaltlanmamış qaldı?
200 kilometre bütün yolun uzunluğu oldu. 130 asfaltlanıp da 200'den niye inirəm? 130 asfaltlanıp da yine danışıyorlar. 130 200'den çıktık, 130 ne kaldı? 70 kilometre asfaltlanmamış kaldı. Biraz dikkatli olmak lazımdı. Yani alınan cevap bütün yolu tapmak demekti. Bu cevap değil. Bütün yolun uzunluğunu sorsa cevap 200 olardı. Asfaltlanmamış soruşursa mesela şartını en son okumak lazımdı ki bakın görün bizden neye soruşur. Almanın 34 kilogramı satıldıktan sonra 15% kadar kaldı. 15% kaldı. O zaman görün neyse faiz satıldı. 100%'den çıxıram 15%'i. 85% ne olubmuş? Satılmış. Satılan kilogram 34 kilogram, satılan faiz 85%. Yani 34 85%'dirsa bütün Alman kilogramı da 100%. Buradan 34'ü 100'e vurup bölürüm 85'e. 17 iqtisad edər. Burada 5, burada 2 kalar. 20 40 oluyor cevap. Burada 105'e böldüm. 20 var 2 40. Demek oldu bu 40 bütün kilogram yolun uzun bütün almanın çəkisidir. Mağazada 3 kilogram alma kalıp 34 kilogram satılıbsa 40'dan çıxıram 34'ün kalar 6. Başka yolunu deyim. Bir başka tanesi de kurmak olar. B de eləmək olar. 6 kilogram alma kalıbdır. Bir başa necə eləmək olardı bunu? Deməli 34 kilogram alma 85%'e uyğundursa X'de de bizden kalanı soruşur. Kalan da 15%'dir. Dersen buradan bir başa cevap almalı. 34 bırak 15 bölünsün 85 5'e 3 5'e 17 2 bəli buradan bir başa cevap tapılır 6. Yani 34 85% uygun gelirse bizden kalan alma soruşur diye kalan 15% uygun gelir. Satılan alma satılan faiz kalan alma kalan faiz. Bile bir başa denemeye olur. 73 nömrəli sual. V beraber 3'te 1 pi r kvadrat taşıdır. Konusunda oturacağın radius 10% kaldırılıp hündürlüğü 20% artıqda həcmində ne olar? Bunu iki yolla eləmək olar. Birinci sual ədəd götürüb işləyirəm. Radiusu da 10 götürürəm. Hündürlüyü de 10 götürürəm. Bərabər götürə bilərsən. Fərqli ədədə götürə bilərsiniz. Böyük ədəddə, kiçik ədəddə götürə bilərsiniz. Sadəcə 10 ədədini 10% azaltmaq, 20% artırmaq rahatdır deyə belə işləyirəm. İşte bir pi sabit deyə buna fikir verim ümumiyyətlə. Radius 10 olanda, hündürlük 10 olanda aparın yerinə qoyun, həcmi tapın. Burada yerinə qoyaq. V bərabər R-in kvadratı, yəni 10-un kvadratı 100 vurulsun H, yəni 10. Oldu həcm 1000. Aydındır. İndi radius birincini həll edirəm. Radius 10% azaldıq. Onu 10% azaldıram. Onu 10% azaltmak için onun 10%'ını tapıp çıkmak lazımdır. Yani olur 9. Onun 10%'ını tapırsan 1 elir. Ondan 1 çıkırsan 9 kalır. Hündürlüğü 20% artırır da. Hündürlüğün 20% artırmak için onun 20%'ını tapırsan elir 2. Üzerine gelirsen olur 13. Aydın oldu. Hündürlüğü 20% artırır da. Həcmi ne olur? Aparıp yerine koyaq. Yeni həcmdir. Bu evvelki həcmdir. İndi sonraki həcmi tapırıq. R kvadratı yani 9'un kvadratı 81 vurulsun H. Yani 13. 81 ile 12'ye vurak. Görün neçə eləyir. 162 81 972 972 gelirmiş. Yani cevabımız oldu. 970 daha doğrusu ikinci defa həcm oldu. 972. Evvel həcm 1000 idi. İndi oldu 972. Yani 1000 olanda 100% idi. 972 olanda həcmi necə dəyişdiyini soruşur. 972 olarak 100 bölünsün 1000'ə. Məxrəcdə burada 10 qalacaqdı. Bu da 97,2. 100%'dan 97,2'ye düşmək nə deməkdir? 2,8% azalar. Ardını tapdım. 100'dən çıxıram 97,2. 2,8% azalar. İkinci sual. Bu eyni sualın ikincisini işləyirəm. İkinci sualla. Yəni aparıb yerinə qoyuram. Bizə verilmişdi. Yəni 3-də 1 pi sabit edə nəzərə almayın. V bərabərdir R kvadratı vurulsun H-dır. İndi radiusu 10% azaldıram.
eri 10% azaltmaq üçün erdən çıxırsan erin 10% erin 10% eləyir 0.10'da bir er, erdən də 0.10'da bir çıxanda 0.9 er qalır. Hündürlüyü 20% artıram. Hündürlüyün üzərinə gəlirsən, hündürlüyün 20% o deyir, haş üstə yerləşir, 0.2 haş eləyir, 1.2 haş götürüb yerinə qoyuram. Bu əvvəlki V1-di, indi sonraki V2-ni tapıram. R kvadratı, yəni 0.9 R'in kvadratı vurulsun 1.2 haş, 1.2 haşa. 0.9'un 0 kvadratı %81 eləyir. Yəni %81 R kvadratı vurulsun 1.2-ni də 12 bölünsün 10, 12 bölünsün 12 mi yazıram? 1.2-ni necə yazdım? 12 bölünsün 10 yazdım. Bu da haşdır. Bunu hesablayanda 81 vurulur 12'ye. Bayaq nə almışdı? 972, 100 vurulur 10'a elir 1000. 972 bölünsün 1000, vurulsun R kvadratı H. Bu da elə bir ki, sonraki həcmdir. Bunda faizini ifadə eləməliyik. Yəni bu, əvvəlki bunu ixtisarlaya bilərsiniz. Yəni tənasib qurmalısınız elə bir ki. Bu 100'dirsə, 100%'dirsə, bu da x faiz. Bu formada tanısı bulunur. Zaten R kvadratı taşlar burada ixtisar gedəcəkdir. Yəni 1000'də 972 vurulacaq 100'ə. O da yenə 97.2 alınacaqdır. Bu ne deməkdir? 2.8 faiz azalma deməkdir. 2.8 faiz azalıbdır. Yenə eyni tip sualdır. Sabit deyə üçdə bir yenə işimiz yoxdur. Bu sabit zaten dəyişməyəcəkdir. V bərabər R kvadratı H-ı hesablayacağım. Konusun oturacağının radiusu 10% artırılsa, mən birinci üsulla işləyirəm. Bu daha rahatdır mənə. Radius 10'dur. Hündürlüyü də 10 götürürəm. Radius 10% artırmaq nə deməkdir? Radiusun 10%-ni tapıb üzərinə gəlməkdir. Yəni onun 10%-ni tapıb üstünə bunu biraz daha artıq açıq yazım. Onu 10% artırmaq nə deməkdir? Onun 10%-ni tapırlar. Eləyir 1. Onun üzərinə 1 gəlirlər. Eləyir 11. Radiusu 10% artırdıq. Elədi 11. Hündürlüyü 30% azaldıq. Hündürlük 10'dur da. Onun 30%-ni tapırlar. Eləyir 3. Hündürlüyü tapmaq üçün 10'da, düzdür mü? 30% azalıram. Yəni ondan çıxıram 3. Olur 7. İndi gətirib yerinə qoyuram. Pi r kvadrat h, v bərabərdir r kvadrat h. Daha doğrusu buradakı h-ı mən yerinə qoyursam, olmuşam axı. R-in yerinə 10 qoysam, v1 olacaq. Onun kvadratı 100, vurulsun h, 10. Bu əvvəlki həcmimizdir. İndi həcmini tapıram, v2-ni tapıram. R-in yerinə 11 qoyuram. 11-in kvadratı vurulsun h. H-da olacaq 7. 11-in kvadratı 7. 121-i vururam 7-yə. 7, 14. 7, 847. Aydın oldu. Əvvəl hündürlüyümüz 1000 idi. 1000 100% idisə 847 də x faiz. X bərabərdir 847 vurulsun 100 bölünsün 1000-ə. 100 1000 ixtisar getdi qaldı burada 10. 10-a böləndə 84.7. 100-dən 84.7-ni çıxırıq. Neçə faiz azalmanı tapırıq? 3 5 10 5.10% faiz nə olubdu? Azalıbdı. İkinci üsulla da işləmək olar. Deməli radius 10% artırıb hündürlük 30% azaldır. V bərabərdir pi r kvadrat h-dır. Zaten pi-ni sabitdə yazmağa tez yoxdur. R kvadrat h deyirəm. Hündürlük radius 10% artırır. R-in üzərinə gəlir 0.1 yer. 1.1 yer 10% artırmaq. Hündürlüyü 30% azaldır. H-dan çıxır 0.3 h. H-in 30%-ni çıxır. 0.7 h olur. Düzdür. Gətirib yerinə qoyuram. V bitti bu. V2-i də yerinə qoyuram. Yəni 1.1 R kvadratı yox. 1.1 R-in kvadratı.
Vurulsun, haşın yerine koyalım. 0,7 haş. 1,1'in kvadratı 1 tam %21 r kvadratı eləyir. 0,7'de 7 bölünsün 12 mi yazıram. Vurulsun haşa. Bu da 121 bölünsün 100. Vurulsun 7 bölünsün 10. R kvadratıyla haşı da axıra yazıram. Bu da 7 vurulur 121'e. Olur 847 bölünsün 1000. R kvadratı haş. Elə bir ki, bu ədədi faizə çeviririm. Bu ədədi faizə çevirmək üçün bu məhsullara fikir verməyin. Bunları silə bilərsiniz artıq. 847 bölünsün 1000'i faizə çeviririm. Ədədi faizə çevirmək üçün onu 100'ə vurmaq lazımdır. Düzdür mü? Faizən ifadə eləmək istəyirəm. Burada 10 qalır. Bu da qalır 84,7. 84,7 nə deməkdir? 15,3 faiz azalmaq deməkdir. 100'dən aşağı azalmaq deməkdir. 100'dən böyük artmaq deməkdir. Yəni 100'dən çıxırıq 84,7'ni. Qalar 15,3 faiz azalıbdır. Beləliklə bu videomuzda sona çatdı. Növbəti videolarda görüşmək ümidi ilə sağ olun.